Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə günün kriminal xülasəsinə nəzər salaq. Bakıda dəhşətli qətil. Əslində həqiqət odur ki, ortada qətil var. İki uşaq atası həyat yoldaşını 5-ci mərtəbədən ataraq öldürdü. Hadisə baş verən binanın içərisindəyik. Mərhum bu binada 14 mərtəbəli binanın 5-ci mərtəbəsində yaşayırdı. Qatar 28 yaşlı gənci vurdu. O hadisə yerində keçindi. Eyni məktəbdə ikinci analoji hadisə, təfərrüatlar operativ hissədə. Körpə uşaqlardır, 1-4-cü sinifdə. 21 yaşlı oğlan özünü kəndirdən asdı, onu xilas etmək mümkün olmadı. Yetkinlik yaşına çatmayanlara siqaret satan daha 4 satıcı cərmələndi. Bakıda dəhşətli qətl hadisəsi baş verib, ər öz həyat yoldaşını eyvandan ataraq qətlə yetirib. Hadisənin təfərrüatları süjetimizdə. Hadisə baş verən ünvandayıq. Adeliya Taxvelinin əslində 5-ci mərtəbədə eyvandan yıxılması barədə xəbərlər var idi, amma əslində həqiqət odur ki, ortada qətil var. Hadisə gecə saat 3 radələrində paytaxtın Nəsimi rayonu Rəşid Behbulov küçəsi 65, mənzili 51 ünvanında qeyd alınıb. İlkin olaraq 31 yaşlı Adeliya Taxvelinin intihar etdiyi zənn edilsə də, sonradan hadisənin cinayət olduğu ortaya çıxıb. Məlum olub ki, onu 36 yaşlı həyat yoldaşı Ramiz Taxveli qətlə yetirib. Hadisə baş verən eyvan, baxın gördüyünüz bu eyvandır, hansı ki orada Ramiz öz həyat yoldaşı Adeliyanı yerə atıb və xanımın hələ də qan izləri yerdədir. Eyvandan düşən Adeliya hadisə yerində keçinib. Hadisə baş verən binanın içərisindəyik. Mərhum bu binada 14 mərtəbəli binanın 5-ci mərtəbəsində yaşayırdı. İndi biz binaya daxil olub, həmin mənzilə gedib, əgər kimsə varsa, orada bəzi təfərrüatları öyrənməyə çalışacaq. Beşinci mərtəbədəyik, hadisə baş verən mənzildə. Gördüyünüz kimi isə hadisə, yəni mərhum burada yaşayırdı və elə hadisə də bu mənzildə baş verib. Məlum hadisədən sonra Ramiz Taxvelinin maşınına baxış keçirilən zaman bir ədəd kibrit qutusunda 5,6 qram marixuana aşkar edilərək götürülüb. Ramiz Taxvelinin tibbi müayinəsi zamanı onun psixi pozuntularının olduğu da ortaya çıxıb. O, narkotik maddənin təsiri altında həyat yoldaşını balkondan ataraq öldürdüyünü etiraf edib. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Onda qeyd edim ki, cütlüyün bu nigahdan 2, 10 və 3 yaşlarında övladları var. Hürü Əliyeva, Orxan Hüseynzadə, Spoys. Astarada bədbəxt hadisə baş verib. Astaradan Bakı istiqamətində hərəkətdə olan Bakı-Astara sərnişin qatarı rayonun Qamşovka kəndindən keçən hissəsində dəmir yolu xəttini keçmək istəyən Balaca Şahacı kənd sakini 28 yaşlı Tahir Qəhrəmanovu vurub. Qatarın vurduğu Tahir Qəhrəmanov elə hadisə yerindəcə keçirib. Hadisə yerinə dərhal hüquq mühafizə orqanlarının əməkdaşları və təcili yardım həkimləri gəlib, meyit daxili və xarici müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Hadisə zamanı Astara-Bakı marşrut üzrə hərəkət edən qatarın hərəkətində 1 saatdan çox gecikmə yaranıb. Faktla bağlı Astara rayon prokurorluğunda cinayət işi başlanılıb, araşdırma aparılır. Hürü Əliyeva, Rövşən Almazoğlu, Spoys Astara. Sumqayıt şəhərində gənc oğlan özünü yaşadığı evdə asıb. Şəhər sakini 21 yaşlı Murad İlqaroğlu Qədməliyev yaşadığı evdə özünü kəndirlə asaraq intihar edib. Onun meydi müayinə olunması üçün aidiyyat üzrə təhvil verilib. İntiharın səbəbi hələlik məlum deyil. Faktla bağlı araşdırma aparılır.
Davam edirik. Ötən buraxılışımızda xəbər verdiyimiz kimi Qubada məktəblərin birində dərs prosesi zamanı yanğın hadisəsi baş verib. Əməkdaşlarımız hadisə yerinə yollanıb. Yanğın hadisəsi zamanı bəzi maraqlı məqamlar da üzə çıxıb. Belə ki, analoji hadisə həmin məktəbdə birinci dəfə deyil, bundan öncə də baş verib. Yanğın hadisəsi rayonun Amsarqışlaq kəndindəki məktəb binasında baş verib. Bir otaqda başlayan yanğın daha sonra digər otaqlara da keçib. Yanğın məktəbdə dərs prosesi zamanı baş verib. Dərhal şagirdlər binadan çıxarılıb və xoşbəxtlikdən ölən və xəsarət alanlar olmayıb. İkinci növbədə dərs var. Körpə uşaqlardır. 1-4-cü sinifdə yanğın baş verib. Hadisə nəticəsində 480 kvadrat metr sahəsi olan məktəb binasının 100 kvadrat metr hissəsinin dam örtüyü yanıb. Əraziyə Quba yanğından mühafizə hissəsinin 3 yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürənlərin səyi nəticəsində alovun qarşısı alınıb. İlkin ehtimal olaraq yanğına səbəb kimi elektrik xətlərində baş verən qısa qapanma göstərilir. Onu da bildirək ki, bu məktəbdə baş verən ikinci belə yanğın hadisəsidir. Bir neçə il öncə də məhz elektrik xətlərində yaranan problem səbəbindən təhsil müəssisəsində analoji hadisə baş verib. 2 il əvvəl də belə yanğın baş vermişdi, lakin söndürmüşdü. Cəmaatın köməyini söndürə bilmişdi. İndi mümkün olmadı. Hazırda faktla bağlı araşdırma aparılır. Yanğının dəqiq baş vermə səbəbləri araşdırmanın yekununda bəlli olacaq. Hürü Əliyeva, Emin Vaqifoğlu, Spays, Quba. Bakıda yetkinlik yaşına çatmayanlara tütün məmulatı satanlar cərimələniblər. Polis orqanları yetkinlik yaşına çatmayanlara alkoqollu içkilərin və tütün məmulatlarının satışının qarşısının alınması istiqamətində keçirilən tədbirləri davam etdirir. Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik Xəzər və Yasamal rayon polis idarələrinin əməkdaşları qeyd olunan rayonlar ərazisində birgə tədbirlər keçiriblər. Reydlər nəticəsində Xəzər rayonunun Binə qəsəbəsi ərazisində və Yasamal rayonu Landau küçəsindəki köşklərdə satıcıların yetkinlik yaşına çatmayanlara tütün məmulatı satmaları aşkar edilib. Həmin köşklərin 4 satıcısı barəsində İnzibati Xətalar Məcəlləsinin 455-ci maddəsi etil spirti, alkoqollu içkilər və ya tütün məmulatı ticarət qaydalarının pozulması ilə protokollar tərtib olunub və hər biri 100 manat cərimə edilib. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün eyni məkanda, eyni saatda görüşənə dək hələlik.